Zaqatalada 16 yaşlı yeniyetmə birinci kurs tələbəsini qətlə yetirdi. Akşam saatlerinde rayonun Mosul kəndindəki idman meydançasında kənd sakinleri 16 yaşlı Əli Əlməmmədovla 18 yaşlı İlyas İlyasov arasında şəxsi münasibətlər zəminində dava düşüb. Dava zamanı Əli Əlməmmədov üzərində olan bıçaqla İlyas İlyasovu bıçaqlayıb. Ağır bıçaq xəsarətləri alan İlyas hadisə yerində ölüb. Meyit müayinə edilmək üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Zaqatala rayon şöbəsinə təhvil verilib. Kənd sakinlərinin dediyinə görə qətli törədən Əli sakit, təbiətli, yalnız öz dərsləri ilə məşğul olan biridir. Lakin əldə etdiyimiz məlumata görə Əli ilə İlyasın arasında əvvəllər də münaqişə olub. Onların nə üçün mübahisə etdikləri bilinməyib. Qeyd edək ki, hadisəni törətməkdə şübhəli bilinən Əli Əlməmmədov Mosul kənd tam orta məktəbinin 10-cu sinif şagirdidir. Qətlə yetirilən İlyas İlyasov isə Gürcüstan Respublikasındakı ali təhsil ocaqlarının birinin birinci kurs tələbəsidir. Qətli törətməkdə şübhəli bilinən 16 yaşlı Əli Əlməmmədov tutularaq istintaqa təhvil verilib. Faktla bağlı Zaqatala rayon prokurorluğunda cinayət işi başlanılıb araşdırma aparılır.